Noruz bayramı ilə əlaqədar Gəncədə şəhid ailələrinə və az təminatlı ailələrə bayram bağlaması paylanıb. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası tərəfindən 100 ailəyə sovqat verilib. Bayramlıqlar Mənzil İstismar İdarəsinin nümayəndələri tərəfindən ailələrə çatdırılıb. Hər bir vətəndaşın qayğısına qalmaq, qarşılaşdıqları problemləri aradan qaldırmaq, xüsusən şəhid ailələri və qazilərə, az təminatlı ailələrə diqqət göstərmək dövlət siyasətinin ana xəttini təşkil edir. Noruz bayramı ilə bağlı Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası tərəfindən 76 şəhər və rayonda 4065 imtiyazlı ailəyə yardım verilib. Hazırda bu proses yenə də ayrı-ayrı bölgələrdə davam etdirilir. Mənim balam Füzulidə şəhid olubdu. Dövlətimizi sağ olsun. Həm məşə yad eləyir, yardım gəlir. Bayramdan bayrama, təzə ildən təzə ilə kömək eləyirlər. Allah hamınızın ürəyinizi sevindirsin. Kazımov Elşad, Surxay oğlu. Füzuli rayonunda şəhid olub, əskərlik vaxtında. Çox sağ olsun dövlətimizi. Valla biz nə razı deyilik, razıyıq. Allah var eləsin. Bizim arxamızdılar, dayağımızdılar. Bayramlarda da gəlir, təzildə də gəlir, qurban payımız da gəlir. Qardaşım, canlı vətən uğrunda verirsə, vətən də mamı daim yaşadır. Sağ olsun, Allah razı olsun.